İş günümüz bitti. Ha, indi gedirik üzüyü Bərdəyə. Oradan gələşik üzüyü Qəbər. Aparıcılar Zahir Baxşəliyev ve Lali Azərtaş toy məclisində bir araya gəlib. Bir vaxtlar efirdə bir-birindən söz atan aparıcılar birlikte şəkil çəkdiriblər. Fotonu Lali Azərtaş Instagram hesabında yayımlayıb. O şəklə inşallah balalarımızın toyunda qısa şərhini yazıb. Qeyd edək ki, Lali efirdə Zahir'un proqramında bir kişinin rəqs etməsinə söz atmışdı. O verilişində oynayan qadına yığışdırın, bu nədir? Oynamaq da yeni dərdi sözlərini deyib. Anamdan başqa heç kimə etibar etmirəm. Bir sözüm də olanda sevincimi, dərdimi gedirəm, onun qəbrini ziyaret edirəm, başımı qoyuram torpağa, orada onunla danışıram. Gedib zooparkda 2 saat heyvanlarla oturub dərdləşdim. Bu sözləri müğənni Mətanət Əsədova Mirinin Dipçəyə layihəsində deyib. O, ətrafındakı insanlardan gileylənib. Dünyada iki ailəm var. Biri heyvanlar aləmi, biri insanlar aləmi. Meşəyə girəndə görürsən ki, bu tülküdür, bu çaqqaldır, bu canavardır, meymundur və s. Amma insanların içində ayırmaq olmur ki, hansı ilandı, hansı tülküdü, hansı aslandı. Etrafımızda o kadar belirleri var. İnsan görkəmində heyvanlar. Bilmirsən, ona göre çekildim bir kenara. Abır həyanı qorudum. Dedim ki, abırsızlardan abrını gözlə. Kenara çekilib sükuta qərq oldum.